Salam, bugünkü dərsimiz məxrəcin irrasionalizdən azad edilməsi mövzusudur. A, B və C ədədləri verili ifadələrdən hansının qiyməti deyil tam ədəddir. Bunun üçün, deməli, burada verilmiş kəsri mütləq məxrəci irrasionalizdən azad edilmək lazımdır. Bunun üçün surət və məxrəci məxrəcin qoşmasına vururuq. Üstəgəl, 4-ü vururam, deməli, kökdə 7 üstəgəl 1-ə. Eyni qayda ilə məxrəci də kökdə 7 çıxılsın 1-i vururam, kökdə 7 üstəgəl 1-ə. Bərabərdir. Kökdə 7 qalır olduğu kimi üstəgəl surəti vurub açıram. 4 kökdə 7 üstəgəl 4. Məxrəcdə də olur. Birincinin kvadratı, yəni müxtəsər vurma düsturuna əsasən çıxılsın ikincinin kvadratı. Bərabərdir. Deməli, burada yenə kökdə 7 olduğu kimi qalır. Üstəgəl 4 kökdə 7 üstəgəl 4-ü yazıram. Aşağıda da olur 7-nin kvadratı 7. 7-dən də 1 çıxanda olur 6. Bərabərdir. Həmsini ortaq məxrəc 6-ya gətirsəm, surətdə olur 6 kökdə 7 üstəgəl 4 kökdə 7 üstəgəl 4 bərabərdir. Surət olur 10 kökdə 7 üstəgəl 4 bölünsün 6. Buradan da 2-ni ortaq vuruq çıxarsam, mötərizənin içində qalır 5 kökdə 7 üstəgəl 2 bölünsün 6. Burada da 2 ilə 6 ixtisar gedir. Qalır surətdə 5 kökdə 7 üstəgəl 2 bölünsün 3. Deməli, bu tam ədəd olmadı. İrrasional ədəd oldu. Tam ədəd deyil. İkincisində yenə eyni qayda ilə kökdə 6-nı yazıram. Kəsrin surət və məxrəcini məxrəcin qoşmasına vururam. Yəni kökdə 6 üstəgəl 3-ə. Məxrəci də yazıram. Kökdə 6 çıxılsın 3. Vururam bunu kökdə 6 üstəgəl 3-ə. Bərabərdir. Yenə kökdə 6-nı yazıram. Çıxılsın. Kökdə 6 üstəgəl 3 surətdə olduğu kimi qalır. Məxrəcdə də olur kökdə 6-nın kvadratı. Çıxılsın 3-ün kvadratı. Bərabərdir. Deməli, yenə kökdə 6 olduğu kimi qaldı. Çıxılsın. Surəti də yazıram. Kökdə 6 üstəgəl 3. Məxrəcdə də olur kökdə 6-nın kvadratı 6. 3-ün də kvadratı 9. 6 çıx 9. Bərabərdir. Kökdə 6 qalır yenə. Çıxılsın. Surətdəki kökdə 6 üstəgəl 3-ü yazıb məxrəcə hesablasam olur mənfi 3. Burada mənfini bu mənfi ilə qabağa versəm olur kökdə 6 üstəgəl kökdə 6 üstəgəl 3 bölünsün 3. Ortaq məxrəc 3 gətirsəm 3 kökdə 6 olur. 3 kökdə 6-nın üstünə də kökdə 6 gələndə eləyir 4 kökdə 6 üstəgəl 3. Deməli bu da irrasional ədəd oldu. Üçüncüsündə yenə də surət məxrəci məxrəcin qoşmasına vururam. 11-i vururam kökdə 12 üstəgəl 1-ə. Məxrəci də 12 kökdə 12 çıxılsın 1-i vururam kökdə 12 üstəgəl 1-ə. Bərabərdir. Surət olduğu kimi yazıram 11 kökdə 12 üstəgəl 1. Məxrəcdə müxtəsər vurma düsturuna əsasən olur kökdə 12-nin kvadratı çıxılsın 1-in kvadratı. Bərabərdir. 11 mötərizədə kökdə 12 üstəgəl 1. Məxrəcdə də kökdə 12-nin kvadratı eləyir 12. 1-in də kvadratı 1. 12-dən də 1 çıxanda qalır 11. Burada 11-lər ixtisar gedir. Qalır kökdə 12 üstəgəl 1. Deməli, bu da irrasional ədəd oldu. Üçü də irrasional ədəd oldu mənim. Müqayisə edin deyir. Müqayisə eləmək üçün müxtəlif qaydalardan istifadə edirik. Birinci, kökdə 17 çıxılsın, kökdə 15-dir. Bunu deməli, nə eləmək lazımdır? Bilirik ki, biz bu ədədin məxrəcində 1 var. Bayaqlarım məxrəci irrasionaldan azad edirdi. İndi məxrəci irrasional ədədə gətiririk. Necə? Yəni bu səfər surət və məxrəci surətin qoşmasına vururam. Çıxılsın kökdə 15-i. Vururam kökdə 17 üstəgəl kökdə 15-ə. Eyni qayda ilə məxrəcdə 1 olduğuna görə məxrəci də vururam kökdə 17 üstəgəl kökdə 15-ə. Bərabərdir. Burada müxtəsər vurma düsturuna əsasən olur. Kökdə 17-nin kvadratı çıxılsın, kökdə 15-in kvadratı. O da eləyir 17 çıxılsın 15. Məxrəcdə də olur kökdə 17, üstəgəl kökdə 15. Bərabərdir. Surətdə olur 2. Məxrəcdə kökdə 17, üstəgəl kökdə 15 olduğu kimi qalır. Eyni qayda ilə B-ni də
Məxrəcini irrasionalda da gətirsəm, deməli surətdə yazıram kökdə 7 çıxılsın kökdə 5. Vururam qoşmasına kökdə 7 üstəgəl kökdə 5-ə. Eyni qayda ilə məxrəci də vurmalıyam kökdə 7 üstəgəl kökdə 5-ə. Həqiqətən də baxın bunlar ixtisar gedəndə bu qalır. Bərabərdir. Surətdə olur 7 kökdə 7-nin kvadratı çıxılsın kökdə 5-in kvadratı. Bu da elə 7 çıxılsın 5 2. Məxrəcdə də olur kökdə 7 üstəgəl kökdə 5. İndi A ilə B-ni müqayisə eləmək lazımdır. Surətləri eyni olan kəsirdir. Məxrəci böyük olan kiçik, kiçik olan böyük olur. Deməli burada məxrəc daha böyükdür. Baxın kökdə 7 üstəgəl kökdə 15 böyükdür. Nəinki kökdə 7 üstəgəl kökdə 5-dən. Deməli A kiçikdir B-dən. Bu oldu birincinin həlli. İkinci də yenə də eyni qayda ilə davam edirik. Deməli surət və məxrəci bu ədədin qoşmasına vururam. Kökdə 11 üstəgəl çıxılsın daha doğrusu kökdə 10-u vurmalıyam kökdə 11 üstəgəl kökdə 10-a. Məxrəci də vururam. Kökdə 11 üstəgəl kökdə 10 bərabərdir. Yenə də surətdə olur kökdə 11-in kvadratı çıxılsın 10-un kvadratı eləyir 1. Məxrəcdə də olur kökdə 11 üstəgəl kökdə 10. İkincisini yazsam yenə də kökdə 6 çıxılsın kökdə 5-in qoşması kökdə 6 üstəgəl kökdə 5-dir. Məxrəci də vursam kökdə 6 üstəgəl kökdə 5-ə. Surət yenə olur kökdə 6-nın kvadratı çıxılsın kökdə 5-in kvadratı eləyir 1. Bölünsün kökdə 6 üstəgəl kökdə 5. Yenə də burada yazıram A və B. Surətləri eyni olan kəsirlərdir. Məxrəci böyük olan kiçik, kiçik olan böyükdür. Ona görə deməli bu dəfə də yenə də A kiçikdir. B bərabərliyi doğru oldu. Bu ikinci idi. İndi üçüncüyə baxaq. Üçüncü də kökdə 7 üstəgəl kökdə 10-dur. Bunu həmən qayda ilə yazsaq, surətləri müxtəlif, məxrəcləri də müxtəlif olan kəsir alınır. Ona görə də bunun təqribi qiymətini hesablanma yolundan istifadə edirik. Deməli, 1 kökdə 1 deməkdir. 2 kökdə 2, kökdə 3, 2 kökdə 4 deməkdir. Kökdə 5, kökdə 6, kökdə 7, kökdə 8, kökdə 9 yazanda burada olur 3. Yəni, burada irrasional ədədlərdən ibarət olan ədəd oxu çəkirəm. İndi kökdə 7-yə baxaq. Kökdə 7-nin tam hissəsi kökdə 7-dən qabaq gələn tam ədəd, yəni 2. Bərabərdir təqribən 2 tam. 2 ilə 3-ün arası bölünüb 1, 2, 3, 4, 5 yerə. Həmin bunlardan 1, 2, 3 dənəsi götürüb. Deməli 2 tam 5-də 3 kökdə 7-nin təqribi qiymətidir. Üstəgəl 10-a baxıram, kökdə 10-a. Kökdə 10 3 ilə 4-ün arasında, deməli tam hissəsi 3-dür. 3 ilə 4-ün arası baxaq görə neçə yerə bölünüb? 1, 2, 3, 4, 5, 6, 7 yerə bölünüb. Bu 7 dənədən bir dənəsi götürülənib. Deməli 3 tam 7-də 1 bərabərdir. 5 tam 7 ilə 5-ə ortaq məxrəc 35, 21 üstəgəl 5 bərabərdir. 5 tam 35-də 26. Bu oldu A-nın təqribi qiyməti. İndi B-nin təqribi qiymətini tapaq. Kökdə 3. Kökdə 3-ün tam hissəsi 1-dir. 1 tam bölünüb 3 yerə 2 dənəsi götürülənib. 1 tam 3-də 2. Üstəgəl kökdə 19-a baxıram. Kökdə 19-u bu ədəd oxunun davamını burada gətirmişəm. Deməli kökdə 19-un tam hissəsi özündən əvvəl gələn tam ədəddir. Yəni 4 tam 4 ilə 5-in arası bölünüb 1 2 3 4 5 6 7 8 9 yerə. 4 tam 9-da 1 2 3 dənəsi götürülənib. 3 bərabərdir. 1 tam 3-də 2, üstəgəl 4 tam, bunlar da ixtisar gedir, qalır 3-də 1. 1 tam 3-də 2 ilə 4 tam 3-də 1-i də toplayanda eləyir 5 tam 3-də 3. 5 tam 3-də 3-də təqribən 6-ya bərabərdir. Deməli, bu oldu 5 tam 35-də 26, bu da oldu 6. Deməli, buradan da aldım ki, A kiçikdir, B-də. Və dördüncüsü. Dördüncüsü. A bərabərdir 2 kökdə 3 çıxılsın kökdə 11. Burada 2-ni kökün altına salsam olur. Kök altında 4 vurulsun 3 çıxılsın kökdə 11. Bu da eləyir kökdə 12 çıxılsın kökdə 11. Bunu belə saxlayaraq B-ni saxlayaq. B bərabərdir 2 kökdə 5 çıxılsın kökdə 44. İndi burada 2 kökdə 5-də 2-ni kökə salsam kökün altında 4 vurulsun 5 çıxılsın kökdə 44. Bu da eləyir kökdə 20 çıxılsın kökdə 44. İndi kökdə 12 çıxılsın kökdə 11 müsbət ədəddir, böyükdür 0. Kökdə 20 çıxılsın kökdə 44 isə kiçikdir 0. Deməli A böyükdür 0, B kiçikdir 0. Bu müsbətdir, bu mənfi. Aydındır ki, müsbət ədədlərin hamısı mənfi ədədlərdən böyükdür.
bunların qiymətinin asılı olmayaraq. Beşincisinə baxıram. Beşincisində sadəcə olaraq, misalın üstünə baxaraq, demək olar ki, hansı böyükdür, hansı kiçikdir, çünki surətləri eyni olan kəsirlərdir. 5. Burada deməli, surətləri 1-dir, məxrəcdə 1-ində çöhdə 23 üstəcəl, çöhdə 21-dir. Burada da çöhdə 21 üstəcəl, çöhdə 21 hər ikisində eynidir. Bu çöhdə 23 böyük olduğuna görə məxrəcə böyük olan kəsir daha kiçikdir. Deməli, buradan da alıram ki, A kiçikdir, B. Bunu da sözlə yazmaq olar ki, məxrəci kiçik olan kəsir böyük, böyük olan kəsir kiçikdir. 6-cı. 6-cını müqayisə eləməkdən ötürü yenə irrasionallıqdan azad eləmək lazımdır. A bərabərdir. 1 üstəgəl kökdə 3-dür. Məxrəcdə də 1 çıxılsın, kökdə 3-dür. Məxrəcin qoşması 1 üstəgəl kökdə 3 olduğuna görə surətmə məxrəci 1 üstəgəl kökdə 3-ə vururam. Bərabərdir. 1 çıxılsın, kökdə 3-ün kvadratı da 3. Surətdə də olur 1 üstəgəl kökdə 3-ün mötəzə kvadratı. Bərabərdir. 1-dən 3 çıxanda qalır mənfi 2. 1 üstəgəl 2 kökdə 3 üstəgəl 3. Bərabərdir. Bölü 4 üstəgəl 2 kökdə 3 bölünsün mənfi 2. Surətdən 2-ni, mənfini verəm qabağa. 2-ni çıxarsa mötərizə xaricinə 2 üstəgəl kökdə 3 qalır. Burada da 2 kişilər istisac edir. Qalır mənfi 2 çıxılsın kökdə 3. B bəndi. 2, 1 çıxılsın kökdə 2. Yenə qoşmasına vursaq bunu 1 üstəgəl kökdə 2-yə, 1 üstəgəl kökdə 2-yə vururam. Bərabərdir. Məxrəcdə olur 1 çıxılsın kökdə 2-nin kvadratı 2. Surətdə də olur 2 vurulsun 1 üstəgəl kökdə 2. Bərabərdir. Bu mənfi 1 eləyir. Mənfi 1-i də yuxarı vursa mənfi 2. Mötəzədə 1 üstəgəl kökdə 2. Bərabərdir. Mənfi yenə nəsələ mötəzən arsa, mənfi 2 çıxılsın 2 kökdə 2. İndi A da mənfidir. Deməli, mənfi 2 çıxılsın kökdə 3 A-dır. Mənfi 2 çıxılsın 2 kökdə 2 də B-dir. Burada deməli, kökdə 3, bu 2 kökdə 2-dən modulca kiçikdir. Deməli, əslində böyükdir. Ona görə də biz bilirik ki, ya da ki, belə də demək olar, hər iki tərəfdən mənfi 2-ni atsaq, bu tərəfdə alınır mənfi kökdə 3, bu tərəfdə də alınır mənfi 2-ni də görəndə kökdə 8. Modulca böyük olan mənfi ədədlərdən əslində kiçikdir. Ona görə də belə olur. Bu da o deməkdir ki, A böyükdür B-dən. Bu da oldu çalışma 6-nın izahı. Hələlik bu qədər. Sağ olun.